فاند رهبر رحمت الله علیکم عزیز سخاوت پیشان سندر من کرب ترگل نایل زیکولا جانم آرقلو شهر زاده 2019 یل تغلگن بنده بیرگ آسته بیز خوابخلاری یوک تغلگن جنسی ازالالنگ نترس شکلانش تشخیص خویلگن یقنده لیتیلان آلب کلده یعنی لیتیلان آلشمز کلده بو کرب ترگل نایل زیک من رو کارتیف دیگن دارسنه بر عمر بود چی کلده Oynavi şaraitimiz ağır bürgeni için siz aziz sahabat peşelerden ıhtımas kılıp sorayım. Maddi tamamen kıynalıp kaldık. Eğer bunlarınızdan kesin alacı bu söz gene yerden kışlandı sorayım. Rahmetullah Eker dünya türkünce tursun. Allah razı olsun sizlerden. Selam aleyküm sahabat peşe insanlar. Yaşı adamlar. Bana bu grup türgelerin sizin olan Barqalara Şehrizade 2019-ci ildə olmalı. Mənə bunun təşxisi ürək üstübizinin qüsrağı yoxdur olmalı. Dinsi azalarının natura şəkillənişi var. Ona apresə xildirişimiz gərək. Qartif digən darısını pasiyanlı bir umur içiş gərək bu. Qartifin digən darısını içiş gərək. Mablağımız o sene yetmeyapti. Yaxşı odamlar, sahabat pişen insanlar. Rahmetullah ki, dünya turgunca turingizler. Allah razı olsun sizlerden. Şu boran için o sene yetmeyapti.